Bakının tarixi küçələrindən biri Verxnya Kladvişinska, yuxarı Qəbirsanlıq küçəsi adlanır. Ona görə ki, bu yol Çəmbərəkənd Qəbirsanlığına, indi bizim tanıdığımız Şəhidlər Xiyabanına aparan bir yoldur. Bir müddət sonra küçənin adı dəyişdirilərək Vaqifin adını daşıyırdı. 1980-ci ildən sonra isə bu küçə incəsənət xadimlərindən birinin adını daşımağa başladı. O burada həm də uzun müddət yaşayıb və son mənzilə də buradan köçüb. Barelyefdən aydın olur ki, Azərbaycanın görkəmli incəsənət xadimi Həsən Seyidbəyli bu binada yaşayıb və yaradı. Rahat əyləşin, əziz sirdaşlarımız. Sizi Həsən Seyidbəylinin 100 illiyinə həsr olunan xüsusi buraxılışımıza dəvət etmək istərdik. Bugün biz onun bu dünyaya göz açdığı binadan başlayaraq keçdiyi bütün həyat yoluna qısaca da olsa nəzər salmağa çalışacaq. Həsən Seyidbəylinin atası Mehdi, onun atası Mimsalam adını daşıyırdı. Mimsalam bəyin atası isə Səhər bəy idi. Nardaranda və Bakıda tanınmış şəxsiyyətlərdən hesab olunurdu. Onların Çəmbərəkənddə dayandığımız yerdən bir qədər yuxarıda böyük mülkləri də var idi. 1920-ci ildə bolşeviklər hakimiyyəti qəsb etdikdən sonra mülk əllərindən alınır və onları yenə də Çəmbərəkəndlə əlaqədar olan bir yerə köçürürlər. İndiki Lermontov küçəsi vaxtilə Çəmbərəkənd küçəsi adlanırdı. Çəmbərəkənd küçəsində Ağa Qədirova məxsus mülkdə 3-cü mərtəbədə yuxarıda gördüyünüz həmin o mənzildə onlara 3 otaqlı ev verirlər. Ailə böyük idi. 1920-ci ildə Mehdi və Rubaba xanımın ailəsində ikinci uşaq dünyaya gəlir. Birinci uşağın adı Kamil idi. İkinci evladının adını Həsən qoyurlar. Bir qədər sonra üçüncü evlad Adil dünyaya göz açır. Həsən Seyidbəyli burada yaşayıb və ilkin dövrlərdə uşaqlıq çağları məhz burada keçib. Yeri gəlmişkən uşaqların ən şuluğu da elə Həsən idi. Amma çox gözəl hafizəsi və bir də xasiyyəti var idi, həlim xasiyyətli idi. Və bir şey də vurğulayaq, Sovet dövründə Seyidbəyli soyadının daşınması insandan böyük bir həm də şücayət tələb edirdi. O zamanlar belə soyadlara qarşı çox kritik münasibətlər var idi. Yəni, bunu daşımaq özü böyük hünər tələb edirdi. Hətta bir hadisə də baş vermişdi. Günlərin bir günü Həsən Seyidbəylini Mircəfər Bağırovun yanına çağırırlar. Sən demə, Seyidbəyli soyadında olan bir nəfərlə xüsusi xidmət orqanları maraqlandılarmış. Mircəfər Bağırov Həsən Seyidbəylinin özündən soruşur. Haralısan, Bakılıyam deyə Həsən Seyidbəyli cavab verir. Aydındır, gedə bilərsiz. Sən demə, hansısa rayonda Seyidbəyli soyadında o zaman üçün pozuculuq işləri ilə məşhur olan bir nəfəri xüsusi xidmət orqanları axtarırlarmış. Amma Həsən Seyidbəylidən bu dəfə, deyəsən, bütün təhlükə yan keçmişdi. Qeyd etdiyimiz kimi, Həsən Seyidbəyli 1920-ci ildə dünyaya göz açır. Ehtimal ki, 27 ya 28-ci illərdə evlərindən bircə tin aşağıda yerləşən Bakının artıq məşhur məktəblərindən olan 132 nömrəli məktəbdə ibtidai təhsilini alır. Şəhərin ən yaxşı məktəblərindən birində təhsil alan Həsən Seyidbəyli sonradan filmlərinin birində doğma məktəbini, həyətini lentə alır. Söhbət bizim Cəbiş müəllim bədii filminin bir epizodundan gedir. Cəbişin əsgər aparılma səhnəsində həmin o sıraya düzülənlər və Cəbişin həyat yoldaşı ilə zabit arasında olan o söhbət 132 nömrəli məktəbin həyətində baş vermişdi. Mənə bax, hey, niyə qanunu pozursunuz? Kim sizə ixtiyar verir ki, hökumətin qanunu pozursunuz? Kimdə qanunu pozursunuz, nə bacı? Birinci elə siz, invalidi fronta aparırsınız.
Görün bunun üstünde, ben sizi tutturam ya yok! Abacı, mani olmayın, bunu buraya kim bırakır? Eş, kışkırma üstüme bir cevap, arvadın zadını döylem senin! Demişim, diyeceğim de! İndi de başlamışsın invalidleri fronta bakma! Ay anam, abacım, ne invalid, hansı invalid? Gösterin o invalidi bana görün! Bu değil! Buranı 132 nömrəli məktəbi bitirdikdən sonra elə həmin ildə, 1938-ci ildə Həsən Seyidbəyli Leninqrad Kino Mühəndisləri İnstitutuna imtihan verir və qəbul olunur. 38-39-cu illərdə o Leninqradda təhsil alır. 39-cu ildə isə təhsilini Ümumi İttifaq Kinematografiya İnstitutunda davam etdirir. Burada o, Eisenstein və Kozintsevin sinifində təhsil alır. Amma müharibə başlayır. 41-ci ildən sonra Ümumi İttifaq Kinematografiya İnstitutunu Almata şəhərinə köçürürlər və Həsən Seyidbəyli də təhsilini məhz Almatada davam etdirir. 43-cü ildə o təhsilini bitirərək doğma şəhəri Bakıya qayıdır. Təyinat Bakı Film Kinostudiyasına idi. O, kinostudiyada işə başlayır, amma film çəkilməsinə İcazə vermirlər. Yaşlı nəslin, cavan nəslə olan münasibəti məsələsi Həsən Seyidbəylinin öz üzərində hiss edir. Yaşlı nəslin rejissorları ona film çəkməsinə icazə vermirlər və elə həmin o dövrdə onun həyatında yeni bir mərhələ başlayır. Yazıçılıq mərhələsi. Bakının mərkəzində yerləşən və bu məşhur mülk Səfərəliyevlərə məxsusdur. Hal-hazırda bu mülkdə uzun müddətdir ki, Azərbaycan Yazıçılar Birliyi yerləşir. Həsən Seyidbəyli Yazıçılar Birliyinin üzvü idi. 42-ci ildən etibarən o, ədəbi fəaliyyətlə məşğul olur. Və Yazıçılar Birliyinin üzvü kimi o bir sıra bir-birindən maraqlı əsərlər yaradır. Ədəbi mühit onu o qədər valeh edir ki, sonradan bu, onun üçün bəlkə qismən problemlərə çevrilir. Bəzi ağzı göyçəklər fikirləşirlər ki və açıq aydın söyləyirlər ki, yazıçıdır, o niyə görə film çəkməlidir? Həsən Seyidbəyli bu sözlərin cavabını öz çəkdiyi filmlərlə verir və bir də, axı o həm də Ümumi İttifaq Kinematografiya İnstitutunu bitirmişdi. Bədhaq insanlar hər zaman olub, var və yenə də olacaq. Və bu insanlar başa düşmürlər ki, yaradıcı insanın qol qabırğasını sındırırlar. Ona mənəvi cəhətdən zərbə vururlar. Həsən Seyidbəyliyə də yaradıcılıq dövründə belə zərbə endirənlər çox olub. Müşahidəniz yaxşıdır. Yaxşı müşahidəsi olan adamlar həyat hadisələrini düzgün qiymətləndirə bilir, onun mənasını anlayır. Ürəyimdə bir arzum var. İstəyirəm həyatda maraqlı hər nə varsa, hamısını görəm, duyam. Lala, nə üçün belə biraz bəzəkli danışırsınız? Yəqin ki, çox kitab oxuyuram. Çox vaxt kitabdakı qəhrəmanlarla söhbət eləyirəm. Evdə, küçədə, işdə isə nədənsə çox danışmaq istəmirəm. Çox vaxt öz-özümlə danışıram. Bəyəm sizin bir dostunuz, yoldaşınız yoxdur. Yox. Azərbaycanın ən məşhur qəhrəmanlarından biri olan Mehdi Hüseynzadənin abidəsi. Bu abidəni çox sevirəm. Çünki Mehdi Hüseynzadə Mixailov mənim ən sevdiyim qəhrəmanlarımızdan biridir. 1953-cü ilə qədər onun adını çəkmək qadağan idi. Mümkün deyildi. 1953-cü ildə Stalin vəfat edir və Stalinin vəfatından sonra bir sıra insanların bəraət qazanması prosesi başlanır və bu bəraət qazanmada Mehdi Hüseynzadənin də adına bəraət verilir. Qısa bir zamanda İmran Qasımov və Həsən Seyidbəyli uzaq sahillərdə romanını yazırlar. Bu, tarixi faktlarla bol olan bir romandır. Nəzərə alaq ki, bu hadisə Mehdi Hüseynzadənin vəfatından cəmi 8-9 il sonra yazılmış bir romandır. Hələ hər şey tam olaraq aşkara çıxarılmayıb. Əldə olan faktlar əsasında
Uzaq Sahillərdə romanı yazılır. Və 1958-ci ildə Həsən Seydbəyli və İmran Qasımovun Uzaq Sahillərdə romanının motivləri əsasında kinorejissor Tofiq Tağızadə Uzaq Sahillərdə bədii filmini çəkir. Etiraf edək ki, bu film həqiqətən qəhrəmanlıq mövzusunda çəkilən ən gözəl və ən dəyərli filmlərimizdən biridir. Çünki bunu Azərbaycanın görkəmli kinorejissoru Tofiq Tağızadə lentə alıb. O da Həsən Seydbəylinin kolleqasıdır. Onunla həmfikir olan insanlardan biridir. Və bu, Həsən Seydbəylinin yalnız müəllifi kimi qələmə alınan, nadir olan filmlərdən biridir. Digər filmlərdə, bir çox hallarda Həsən Seydbəyli həm ssenari müəllifi, həm də rejissor kimi çıxış edir. Hökumət binası tikintisi 30-cu illərdən başlanıb, müharibədən sonrakı illərdə yekunlaşır. Burada bir sıra təşkilatlar yerləşir. Azərbaycan Kinematoqrafçılar İttifaqı da hökumət binasında yerləşirdi. Burada 5-ci girişdən 2-ci mərtəbəyə qalxanda Kinematoqrafçılar İttifaqının ərazisi yerləşirdi. 1963-cü ildə faciəvi surətdə dünyasını dəyişən Lətif Səfərovdan sonra Azərbaycan Kinematoqrafçılar İttifaqının katibi, birinci katibi Həsən Seydbəyli seçildi. Əvvəlcə birinci katib, sonradan isə sədr kimi 1980-ci ilə qədər yorulmadan çalışdı. Onun Kinematoqrafçılar İttifaqının sədri olduğu zamanlarda burada elə bir canlanma baş vermişdi ki, sözlə təsvir etmək mümkün deyil. Həsən Seydbəyli yaradıcı bir insan idi. Bu yaradıcılığını bütün işlərə hökmən tətbiq edirdi. Məsələn, ekranlara heç zaman çıxmayacaq filmlər hansısa yollarla, dövlət xətti ilə alınır. Kinonun rejissoru, operator işi, işıqlanma və digər sahələrə aid olan bir film əyanı vəsait kimi burada tamaşa zalında göstərilərdi. Həm Kinematoqrafçılar İttifaqının sədri kimi, həm kinorejissor kimi, həm yazıçı, ssenariçi kimi Həsən Seydbəyli yorulmadan çalışırdı. Amma amansız xəstəlik onu içəridən yiyirdi. O, bütün canını sevdiyi işə həsr eləmişdi. Amma öz canının qeydinə qalmırdı. 1980-ci il gələcək və bu il Həsən Seydbəylinin həyatında sonuncu il olacaq. Amma hələlik o tam qüvvəsi ilə çalışır, yaradır və filmlər çəkir. Həmçinin filmlərin çəkilməsi üçün ittifaqın sədri kimi yorulmadan çalışır. Həsən Seydbəylinin ədəbi fəaliyyəti 50-ci illərin ortalarına qədər davam edir. Hələ o kino çəkmir. 1962-ci ildə nəhayət onun çoxdankı arzusu həyata keçir. Özünün ilk tam metrajlı bədii filmi, Telefonçu Qız filmini çəkir. Bu həm də Həsən Seydbəylinin ən çox sevdiyi filmlərdən biridir. Və bir-birinin ardınca şedevr kino filmlər lentə alınmağa başlayır. Sən niyə susursan? Ən maraqlı ekran əsərlərindən biridir. Burada Həsən Seydbəyli həm ssenari müəllifi və həm də filmin rejissoru kimi çıxış edir. Həsən Seydbəyli həm də bir pedaqoqdur və başqa rejissorlardan fərqi də bəlkə bundadır. O, yeni gətirdiyi insanlara həm də tədris edir. Onlarla, aylarla məşq edir, hazırlayır və meydanda baş rolda çəkilən insanın sanki birinci dəfə kinoya çəkilməsi təəccüb doğura bilər. Bir peşəkar aktyor kimi çalışır, çünki onun çox bacarıqlı bir müəllimi var və bu müəllimin adı Həsən Seydbəylidir. Hə, deyəcəm, fırıldaqçı Mürsəlin pulunu.
Bacıların birinden əli çıxanda ikincisinin qabağını kəsir. İkincisindən əli çıxanda üçüncüsünün. Onun üçün fərqi yoxdur ki, kimi alacaq. Biz insan deyilik ki, alınıb satılan aşıyayıq hamımız. Dövlət film fondunun içərisindəyik və burada bir guşə var. Rejissorlardan, aktyorlardan, yaradıcı heyətdən, filmin yaradıcı heyətindən yadigar qalan əşyalar sırasında Həsən Seydbəyliyə aid müəyyən əşyalara da rast gələ bilərsiniz. Bu yerdə Dövlət Film Fondunun bütün işçilərinə və rəhbərliyinə çəkilişimizdə bizə yardım göstərdiyinə görə dərin minnətdarlıq bildirmək istərdik. Dövlət Film Fondu ilə biz çox sıx əməkdaşlıq edirik və hər zaman bizə müəyyən faktlar, kino və foto məlumatların çatdırılmasında yardımlarını əsirgəmirlər. Təşəkkür edirik. ...1960-cı ildə Bakı funikloru fəaliyyətə başladı və o zamandan bəri şəhərimizin ən görkəmli yerlərindən birinə çevrilir. Bir sıra Azərbaycan bədii filmlərində bu yer tərənnüm edilir və 1962-ci ildə Həsən Seydbəyli özünün ilk tam metrajlı bədii filmini çəkməyə başlayır. Film Telefonçu Qız deyə adlanır. Həsən Seydbəylinin özünün ssenarisi əsasında çəkilən filmdə ən maraqlı epizodlar elə funikulyorun qarşısında görüş səhnələri ilə həyata keçir. Onları təhlükəli yerlərdə qoyurlar ki, gəmilər oradan gəlib keçməsin. Baş rolda Raisa Nidaşkovskaya və Mikhailo obrazı ilə şöhrət qazanmış Nodar Şaşıqoğlu çəkilirlər. Yeri gəlmişkən bu filmdə gələcəkdə istifadə edəcəyi xüsusiyyətlərdən Həsən Seydbəyli geniş istifadə edir. Bu, xanım obrazlarının xüsusi olaraq seçilməsidir. O telefonçu qızların hər birinə diqqət yetirin. Görün, nə dərəcədə gözəl və koloritli Azərbaycan xanımlarıdır. Ümumiyyətlə, filmə çəkilərkən Həsən Seydbəyli aktyor seçiminə xüsusi diqqət yetirir. Bu film ilə başlanan Azərbaycan kinosunda bir-birindən gözəl filmlərdə Həsən Seydbəylinin tapıntıları, kinoya gətirdiyi yeni simaları biz görməyə başlayacaq. Və bir də, bu film ilə Həsən Seydbəyli öz evladlarını da kinoya çəkəcək. Mehribanın uşaqlıq obrazını onun öz qızı Məryəm xanım canlandırıb. Məryəm Seydbəyli bu film ilə Azərbaycan kinosunda həm də epizodik rollarda olsa da debüt edir. Yenə bayarda oturmuşsan? İçəridə tək qorxuram, orada kimsə var. Telefonçu Qız bədii filmi ilə daha bir yaradıcı tandem adını Azərbaycan kino tarixinə yazacaq. Kino rejissor Həsən Seydbəyli və bəstəkar Tofiq Quliyev. Bir bahar axşamı rast gəldim ona, tutdum şirin dilə, dedim gülə gülə. Sənsən bundan belə ilqarım andım. Bir gün qaplarında, bir gün qaplarında xeyli dayandım.
Mehri? Söyledim onu. Bugün Mehri bizim konağımızdı. Benim ve atanın. Bağışla Mehri, ben özüm çağırmalıydım. Ama... Süreyya Hanım zavallı seni bulmuştu. Ana! Ana! Bağışla, vacip işim vardı. Bizimkinden de... 1968-ci ildə Həsən Seyidbəyli yenidən film çəkməyə başlayır. Film 69-cu ildə hazır olur və adı da çox qeyri-adi idi. Bizim Cəbiş müəllim. Bir ştrixi də bu filmlə bağlı hökmən qeyd etmək istərdim. Bu yeganə filmdir ki, bəstəkar kimi Tofiq Quliyev deyil, Emin Sabitoğlu və ssenari müəllifi kimi Həsən Seyidbəyli deyil, Maqsud İbrahimbəyov çıxış edirdi. Qalan hər bir detal və hər bir ştrix Həsən Seyidbəyliyə məxsus idi. Uşaqlar yiyiblər? Laf elə tutaq ki, yiyiblər. Uşağa denizin soğan çivi verərlər başa dönüm. Bəli də, yenə də başladı. Görmürsən ki, müharibə gedir? Kör də öyləm, görürəm. Amma xalqın da kişiləri vardır. Gül kimi uşağını da saxlayır, arvadını da. Bir mən kül başım bəxti qaradır. Uşaqlar, anaoz biraz əsəbləşir, bu sözləri ürəkdən demir. Olmayıydı burada uşaqlar, gör necə boşaldardım ürək. Həsən Seyidbəyli məhz elə 60-cı illərin sonunda çəkdiyi filmlərlə Azərbaycan kinosuna bir yenilik gətirir. Bu yenilik nədən ibarət idi? Həsən Seyidbəylinin bütün filmlərində o el dilində danışıq, sadə, cəmaat nə cür danışırsa elə danışın deyə aktyorlardan tələb olunmuşdu. Xoş gördük. Rahat gəldiniz. Adınız nədir? Taniyadır, biz gəlmədim. Laf yaxşı. Harada qalırsınız? Cəbiş müəllim, harada qalacaq, intervüsdə qalmayacaq ki. Mən də bilməliyəm ki, harada qalacaq, kimin yanında. Ürəyi hara əstəsə, göz üstə yeri var. Ona yer vermək hər bir vətəndaşın borcudur. Birinci elə mən özüm. Bəli, qız mənim yanımda qalacaq. Mənim iki gözlü evim var. Özüm də qoq-buluğu təkəm. Qalarsa mənim yanımda qızım, mən aparacaqım qızı. A canım, bu olmadı ki. Niyə axı sizin evdə? Bəs sizdə qalacaq, 5 nəfər adamsız, zərəfat dur. Bir də ki, mənə nə olub? Mənim neyim sizdə nəsliqdir, aaa! Bu, Həsən Seyidbəyli kinosunun əsas qayəsidir. Və onun bütün filmlərində biz pafosdan uzaq, bax belə, el dilində danışılan diyaloqları dinləyirik. O ki, qaldı bizim Cəbiş müəllim bədii filminə. Lap əvvəldən Həsən Seyidbəyli qət etmişdi ki, baş rolda Süleyman Ələsgərov çəkiləcək. Bu, Süleyman müəllimin Azərbaycan kinosunda bəlkə ilk və son ən böyük baş rolu idi, əsas obrazı idi və o, bu rolun öhdəsindən bacarıqla gəlmişdi, hər bir xüsusiyyəti ilə. Cəbiş müəllimin geyiminə fikir verirsiniz. Mən ikinci belə bir film tanımıram ki, orada bu dərəcədə gözəl və səliqəli giyinsin. Diqqət etin, o müəllimdir. Pencəyinin üstündən, köynəyinin aşağıdan gətirilmiş qol hissəsi qatlanıb və pencəyin aşağı düşməsinə təsir göstərir. Hər zaman çox sadə də olsa, amma geyiminə diqqət yetirəndir Cəbiş müəllim. İkinci bir məsələ Cəbiş müəllimin həyat yoldaşıdır. Bu, obrazın öhdəsindən bacarıqla mükəmməlcəsinə gəlmiş Şəfiqə Məmmədovanı mütləq olaraq qeyd etmək lazımdır. Mən istəyirəm ki, mənim balalarım sağ qalsın. Heç nə olmaz sənin balalar var. Amma böyüyəndə bilsələr ki, onların atası fırıldaqçı olub, utandıqlarından yerə girəcəklər. Amma mən də görsəm ki, onlar da böyüyüb ataları kimi acılacaq, onda da mən girəcəyim yerə. Uşağa çürək lazımdır, başa çürsən? Bu filmdə Həsən Seyidbəyli öz üç evladının üçünü də lentə alıb. Böyük oğlu Ziya, qızı Məryəm və ən kiçik Mehdi. Sizin atanız dünyada ən ağıllı adamdır, alimlərin alimidir. Axşam da sizə yumurta paraşokundan qayqanaq pişirəcək. Bizim cücəmiz sizə gəlməyib. Yox, sənin cücəyi görməmiş. Dayan. Həsən Seyidbəylinin çox sevdiyi aktyorlar vardı və Nəsibə xanım da, Əli Ağa Ağayev də həmin o aktyorlardandır və bir də Mıqqı obrazını yaratmış Fazil Salayev. Həsən Seyidbəylinin çox sevdiyi aktyorlardandır və hər üç aktyorun filmdə improvizələrini biz duyuruq. Həsən Seyidbəyli azad fikirli bir insan idi. O aktyorlara rolu nə cür, hansı məkanda ifa etmələrini deyirdi. Qalan hər şey
maraqlı improvizələr öz yerini tapırdı. Bu qəbildən mən Fazil Salayevin Mıqqı obrazında o danışığına istərdim diqqət yetirəsiz. Mənə bax, mənə bir də zəlif lazımdır. Biraz da kalsın soda, bir də... Şov qəriblərin adı yazımdan çıxdı. Ala, burada hamısı yazılıb. Enis var, Lavrovlis. Bunların enisdən. Sabun pişirəcəyik. Səbili, iki qəli bu sabundan mənə versin, nə savab iş görərdir. Kim pişirəcək? Bir nəfər var, o söz, amma elə razı deyil. Bizdən razı olmadı. Olar, olar, onun elə arvadı var ki, yumuşaldar onu. Yox, deyirəm, bizdən razı olmadı. Yaxşı da uzatma da, nə deyirəm qulağa. Lavrovlis var, dur aşı. Doğrudan ha, razı olsaydı. Onda cəhər gəldir ki. Bizim Cəbiş müəllim bədii filminin bir çox epizodları burada bu həyətdə lentə alınıb. Məişət epizodları, ev epizodları burada lentə alınıb. Amma bu filmin ən maraqlı epizodlarından biri də məktəb epizodlarıdır. Yeri gəlmişkən, yolumuz həmin o məktəbədir. Əgər bir tanrılıq metal yığa bilsəydik, hamı bizə deyərdi barakallah. Xahiş eləyərdik həmin tanrılığın üstündə bu sözləri yazsınlar. 49-cu məktəbin kollektivindən cəbhiyə hədiyyə. 49 nömrəli məktəb, burada Bayıl qəsəbəsində yerləşən məktəbdir. Müharibə vaxtı həqiqətən mövcud olub və həqiqətən burada müəyyən zamanlarda hərbi qospitalda yerləşib. Binanın yarısını gecə eləyiblər qospital. Yarısı məktəb olub, yarısı da qospital. Bu boyda şəhərdə elə bil başqa bir bina tapa bilmədilər də. Hər şeylə götürək bu üzbəzdəki binanı, karamel fabrikini. Sizcə yararlılar da qanfət düzəldən dəzgahları üstündə yatsınlar, hə? Güya bilmirmiş ki, şəhərdə yararlı binaların hamısını qospital eləyiblər. Həsən Seyid Bəylinin bağı Pirşağıdaydı və Pirşağıya gedərkən o günlərin bir günü filmin əsas maraqlı qəhrəmanlarından biri olan Makedonu elə həmin orada aşkar edir. Makedonu filmə çəkməyə razı salır. O ki, qaldı filmin ən maraqlı və ən koloritli epizoduna, meyxana səhnəsinə. Cəbiş müəllimin həyətində deyilən o meyxana həqiqətən bir meyxanaçı tərəfindən, Molla Məmməd adında olan bir meyxanaçı tərəfindən həm yazılıb və həm də deyilib. Dur nə kimi qatarından qalmışsan, qərib-qərib min xəyala dalmışsan, Makedonu dərdə qəmə salmışsan, Makedonu dərdə qəmə salmışsan, çağır deyirlər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Bakının Vrangelski, indiki Əhməd Cavad küçəsində bir məşhur mülk var. Mülkün sahibləri kompanyonlar olublar və özləri də elə bu mülkdə yaşayıblar. Mülk 1910-cu ildə inşa olunub. Həsən Seyidbəyli də bu tarixi mülkdə O Qızı Tapın bədii filmin bir epizodu lentə alınıb. Epizodun lentə alınmasından əvvəl mən sizə bir məsələni də vurgulamaq istərdim. Həsən Seyidbəyli Azərbaycan kinosuna təkcə sadə danışıq gətirməyib. Onun Azərbaycan kinosuna gətirdiyi ən gözəl yeniliklərdən biri də baş rollara əvvəllər heç yerdə tanınmayan və ya heç aktyor olmayan insanları gətirmək olub. Rejissorun etimadı da burada çox böyük bir rol oynayır. Nə istəyirsən? Əmin haradadır? Bilmirəm. Bilirsən. O Qızı Tapın filminin dərzi emalatxanası deyilən yer bax buradır. Tarixən də bura Qalateya adlı modalar evi olub. Uzun müddət Bakıda ən məşhur moda evindən biriydi. Əminənin və onun əmisi Emin Şirinovun axtarış olduğu yerlər məhz Qalateyanın içərisində lentə alınıb. Mafiya qrupunun üzvü olan Emin Şirinov bu filmdə əsas obrazlardan biridir. Daha doğrusu, ikinci dərəcəli obrazı idi. Ağa Hüseyn Kərimov həmin obrazı ifa edir. Maraqlıdır ki, Ağa Hüseyn Kərimov özü heç aktyor da deyildi. Kinostudiyanın səs texniki idi. Amma maraqlı fakturası olduğundan Həsən Seyidbəyli onu mafiya qrupunun əsas başçılarından biri kimi bu filmə çəkir. Daha bir tandemi vurgulamaq istərdim. Bu, Həsən Seyidbəylinin ən çox sevdiyi aktyorlar tandemidir.
Nəsibə xanım, Zeynalova və Muxtar Maniyev. Demək olar ki, onun bir çox filmlərində çəkiliblər. Özü də bu filmdə həm Muxtar Maniyevin, həm də Nəsibə xanımın qəhrəmanı sadə el dildə danışan çox sadə insanlardır. Bismillah. Rədd elə bunu da. Ciyəri yanmışlar, heyvancı gəz görünə hala salıblar. Avala nöşdə yanmışsınız. Nöşdə yanı bax tozun bu halına baxırsınız. Keçin içəri. Keçin içəri. Keç içəri tərsli gələmə. Keçsiz da. Xoşun gəlir. Dur. Dur qadasın al. Dur sən də keç içəri. Adı nöş tərsli gedirsən. Yoxsa gəlib düşərlər üstüvə. Dur keç evə. Qoy bir gəlsinlər. Tərsli gələmə. Azərbaycan kinosunda dedektiv janrında bir çox filmlər var. Amma gəlin etiraf edək. Bu filmlərin ən yaxşısı, ən dolğunu hər bir cəhətdən, istər ssenari, istər rejissura, istər aktyor oyunu, istər musiqi cəhətdən ən dolğunu və ən gözəli Həsən Seyidbəylinin lentə aldığı O Qızı Tapın bədii filmidir. O zaman hər şey safdı, təmizdi. Soyuqdu. Pəncəyi ver. Yenə də. Ver pəncəyi. Əminə. Nə olub? Əminə. Əminə. 1973-cü il Azərbaycanda görkəmli Azərbaycan şairi və mütəhəkkiri İmadəddin Nəsiminin 600 illik yubileyi çərçivəsində tədbirlər planı hazırlanıb. Bu tədbirlər planına daxil olan məsələlərdən biri də Azərbaycanın görkəmli şairi haqqında filmdir. Filmin rejissoru təbii ki, Həsən Seyidbəylidir. İsa Hüseynovla bərabər onlar ssenari üzərində işləyirlər. Həsən Seyidbəyli baş rola heç kəsin tanımadığı, institutu təzəcə bitirmiş, xırda bir obrazla aktyorluğa başlamış Rasim Balayevi dəvət edir. Bu hadisədən mərkəzi komitədə deyəsən bir o qədər də razı deyillər. Həsən Seyidbəyliyə müəyyən mənada təzyiqlər başlayır. Amma o, öz dediyinin üstündə durur, sona qədər mübarizə aparır və yalnız və yalnız bu rola Rasim Balayevi çəkəcəyini vurğulayır. Böyük bir müddət ərzində Rasim Balayevlə məşqlər aparılır və artıq filmə çəkərkən Həsən Seyidbəyli anlayır ki, o film üçün sözün yaxşı mənasında artıq hazırdır, yetişib. Həsən Seyidbəylinin yaradıcılığında əsas qayələrdən biri, əsas xüsusiyyətlərdən biri uğurlu aktyor seçimidir və burada da istisna deyil. Əzilin qadınını tutublar Təbrizdə. Miranşah özəli ilə saçlı qadını lütüryan eləyib. Aslı mismarla bədənində o tiskə hərfi bircə-bircə yazdırıb. Sıra şəhərin darvazasına mismarlayıblar. Boğazından yarlıq asıblar. Fəzrullah Nəyminin kitabı. Fatma bilir? Bilir. Mən onu min kişinin arasında göz bəbəyim kimi qorumuşam. Vaxt gələr, ərə gedər. Sənə? Sevdiyi adama. Həsən Seyidbəylinin ən yaxşı xüsusiyyətlərindən biri də müsbət və mənfi qəhrəmanların paylaşılmasıdır. Nəsimin bədii filmi haqqında danışarkən Həsən Seyidbəylinin kino rejissorluğu karyerasında bir məsələni də xüsus olaraq vurğulamaq istərdim. Onun fikrində Dahi Nizami haqqında və Azərbaycanın əfsanəvi qəhrəmanlarından Babək haqqında olan film çəkilişi də dayanırdı. Təəssüflər olsun ki, bu filmləri çəkmək ona müəssər olmadı. Nəsimi filmi haqqında danışarkən, böyük şairimizin abidəsi önündə, həm də qəlbimizdə Həsən Seyidbəylinin abidəsinin olmasını sizə hökmən vurğulamaq istəyirik.
Dostunu mənə göstər. Mən deyim, sən nə cür adamsan, elə bir el deyimi var. Həsən Seyidbəylinin nə cür adam olduğunu bilmək üçün onun dostlarının kim olmasını müəyyənləşdirmək lazımdır. Bu, təbii ki, ilk növbədə İmran Qasımov idi. Uzun illər birgə çiyin-çiyinə çalışdığı həmkarı və gözəl bir ziyalı. İkinci isə bəstəkar Tofiq Quliyev idi. Sizə bir şəkil göstərmək istəyirik. Amma əvvəlcə şəklin arxa tərəfini nümayiş etdirək. Xəttə, üsluba, yazıya fikir verirsiniz. Bu, həm də Tofiq Quliyevin şəxsiyyətini xarakterizə edən xüsusiyyətdir. Həqiqətən, onların böyük dostluğu var idi. Ən səmimi dostlar idi. Qız dedi, daş başım başına dəysin. Qadam o sürdüyün maşına dəysin. Neyləyim, kimə söyləyim bu dərdi? Elə yox, yox deyir, danışıb gülməyi, dərdimi bilməyi cana çalan. Qadanım, əlanım, başına dolanım, durulum, bulanım, aygın, aygın. Bir də onu vurgulamaq lazımdır ki, Tofiq Quliyev Həsən Seyidbəyli ilə yaxşı dost olmaqdan başqa, həm də həmkar idilər. Çünki Həsən Seyidbəylinin demək olar ki, bütün filmlərinin musiqisi Tofiq Quliyevin idi. İstisna ancaq bir film təşkil edir bizim Cəbiş müəllim. Orada o Emin Sabitoğlu ilə bərabər işləmişdi. Qalan bütün filmlərində bəstəkar Tofiq Quliyev idi. Əskürəyim, coş dəlisin, qanadaşı dəmimiz, dəmimiz, dəmimiz. Qavra bizim, tufan bizim, anamızdır bu dəniz, bu dəniz, bu dəniz. Qızlar bizə bir dəniz əzizdir, gölə biz əzizdir. Sevgilimiz dənizdir, dənizdir, dənizdir. Həsən Seyidbəyli həyatda nə cür sadə, gözəl bir insan idisə, onun qəbrüstü abidəsi də özünə layiqdir. Çox sadədir. Diqqət yetirin. Burada ikinci fəxri xiyabanda, ikinci xiyaban hissəsində qəbrini gəlib ziyarət eləmək istəsəz, təəccüblənəcəksiniz. Bir sadə, qara mərmərdən ucaldılmış və sinə daşında soyadı, adı və atasının adı, bir də yaşadığı dövr ehtiva olunan sadə bir qəbir. Biz də sonuncu duamızı ona bəxş edək və bir də tamaşaçılar adından, sizin adınızdan mən ona təşəkkür bildirmək istərdim. Həsən müəllim, çox sağ olun. Sadəcə olaraq bu qədər. Yenidən görüşmək ümidi ilə.